Röya xanım, səhnə həyatınızda heç peşmançılıq yaşadığınız anlar olur? Sənə bir dənə söz deyim, birini də vurum. Mən ümumiyyətlə peşman olan adamları sevmirəm və peşmançılıq da çəkmirəm, doğrudan. Biraz məyus ola bilirəm, bilirsən nə barədə. Yerimə o zaman deyirəm ki, ayda, mən niyə əsələ belə dedim, könlünü deyəsən qırdım. Amma peşman olum falan, bundan özümə sadəcə dərd çıxardıram. Özümə belə şapalaq vururam, bildim belə daxildən. Deyirəm, bir də belə bir səhv buraxmayın. Aha. Röya xanım, kimdir günahkarı? Dünən təqdim etdiniz. Çox mükəmməl idi. Maraqlıdır. Kimdir günahkarda? Sevəndir günahkar, yoxsa sevilən? Məncə seviləndir günahkar. Çünki məni həmişə seviblər. Mən sevmirəm, nətər eləyim. Uğurlar arzu edirəm sizə. İnşallah ikinci gündə də. Bax, sənə belə ürək göstərirəm. Çox təşəkkür edirəm. Bu arada səni göstərim, güzgüm qırıldı. Dünəndən hiss edirəm ki, bu güzgü qırılacaq. Bugün qırıldı. Aha, göz nəzərdir. Göz deyil. Göz deyil. Buna önce 2 dəfə qoymuşam axı belə şapalağı ona görə. Röya xanım, bugünkü gündə nələr gözləyir tamaşaçılarımızı? Sənə bir söz deyim Aysel, o məndən asılı deyil. Mən çıxacağım indi səhnəyə, biri bir dənə söz deyəcək, ya da ki biri sevgilisinin əlini tutacaq, ya da biri bir şey edəcək və orada başlayacaq şou. Uğurlar arzu edirəm sizə. Mən sevirəm, xoş Mən də gəldin. sizi çox təşəkkür edirəm.